Ne yaxşıdan alaq bu? Yaxşıdan qoşumuzu görür. Bir. Qada mən ne kim eləmirəm, mən gəl oturdum. Ay baba, bəs o Həzi Aslanov. De. Və yaxşı, Həzi Aslanov. Hansı döyüşlərdə 508... Və yaxşı, Həzi Aslanov. Hansı döyüşlərdə düşmənlərdən 508 yaşayış məntəqəsini almanlardan almışdır. Həni. Ay baba, bəs. Bir. Yox, qada mən ne çıxırsan ki? Sən öyrən ki... Bir. Ay baba. Hələ şəfə olar. Yaxşıdan alaq. Yaxşıdan qoşumuzu görür. Yaxşı, yaxşı, yaxşı. Baba gülmək krizi tutur. Nə? Krizi yox, krizi. Ay baba. Ay, nasıl ki? Ay baba. Nə oldu? Sən yıxılırsın. Bir dəqiqə yıxılana gülür. Baba ne yapıyorsun? Baba alış. Baba. Ha baba yakış onu da deneme. Baba sen deli olasın bak sürüyende. Baba. Kaçtığımı neyse alsın ha baba. Bunu o mahtı. O şirven mahtı değil mi? Bir şirven pul vermişler. Ya yalan deme rahmetliden kalın. Ya, ne? Ekrem bu mu? Yalan daş moda rahmetten geldi. Taşal var. Ben sanıkta yok. Ben bana hiç böyle. Ne oldu 8? Ne de? 8. Saat gece 8'de hürmetli izleyiciler. Biz artık demek olan şey hala ki Hacı kentdeyik. Abi la. Hacı kentdeyik. Seçişler devam edilir. Çok heyecanlı seçişlerdir. Hem eğlenirik hem seçiş edilirik. Hem bu yerde. Hadi kaç kaç edin. Dostlar, biz çəkilişi qutardıq. Baba indi əyini dəyişdi. Geri bir yerə baxaq. Vay, tıxılmış. Biz gəlin sonra.